Kokos adaları digər adı ilə Klink adaları Cənubi-Şərqi Asiyada, Hind okyanında yerləşən və Avstraliyaya bağlı olan adalar qrupudur və 27 kiçik adadan ibarətdir. Avstraliyanın 2100 kilometr qərbində Hind okyanı şərqində yerləşir. Sahillərinin uzunluğu 26 kilometr, dəniz səviyyəsindən ən hündür yerin hündürlüyü isə 5 metrdir. Təxminən 14 kvadrat kilometr ərazini əhatə edir və Şimali Kokos adaları və Cənubi Kokos adaları olmaqla iki hissəyə bölünür. Ərazisinə görə Cənubi Kokos adalarının tərkibinə South Island, West Island, Home Direction və Horsebird Island kimi böyük adalar daxildir. Şimali Kokos adaları yalnız bir adadan ibarətdir. Kokos adalarının çox gözəl təbiəti var. Adalar təmiz okyan suları ilə əhatə olunan mərcan lagunaların arasında yerləşir. Bitki örtüyü kokos palmalarından ibarətdir. 1995-ci ilin dekabrında Şimali Kokos adaları və onun ətraf suları Bully Keeling Milli Parkı elan edildi. Adalarda bir çox quş növü yaşayır, lakin ən heyrətamiz varlığı sualtı müxtəlifliyidir. Kokos adaları il boyu yağıntılı, isti, subekvatorial iqlimə sahibdir. İl ərzində temperatur yüksək, demək olar ki, dəyişməz olur və 28-30 dərəcə arasında dəyişir. Gecələr temperatur 24-25 dərəcə Selsiyə qədər yüksəlir. 9 ay boyunca cənub-şərq küləkləri və orta yağışlı hava hökm sürür. Əhalisinin sayı 1997-ci ilin iyulunda 617 nəfər idi. Onların əksəriyyəti Home adasında yerləşən Batman kəndində məskunlaşıblar. Home və West Arxipelagda yeganə məskunlaşmış adalardır. Yerli əhalinin əksəriyyəti Asiyalılar və Avropalılardır. Əhalinin 80% malaylar olduğu üçün dini çoxluğunu müsəlmanlar təşkil edir. Adaların rəsmi dili ingilis dili olsa da malay dili də istifadə olunur. 1984-cü ildəki səsvermə ilə xalq Avstraliyanın tərkibinə keçmişdi. Kokos adalarının iqtisadiyyatı əsasən hindqozu, balıqçılıq və turizmə əsaslanır. Rəsmi valyutası Avstraliya dollarıdır.